Salam əziz dostlar, növbəti videoda xoş gördük sizi. Bugünləri psixologiya aid ən böyük yalandan danışacaq. Azərbaycanda yox, ümumiyyətlə dünyanın əksər yerində belədir. Azərbaycanda da daha çox böyük bir bu yalana xüsusi olaraq insanlar inanırlar ki, insan özü-özünün psixoloqu olmalıdır. İnsan özü-özünün psixoloqu ola bilməz. Bu psixologiya haqqında ən böyük yalandır. İnsan özü zaten özünün emosiyalarını, davranışlarını idare edə bilirsə, bu psixoloji sağlam insanın normal bir özelliği veya normal bir vəziyyətidir. Yani bir insan konkret olarak özünə olan davranışları, emosiyalarını, qərarlarını, attığı adımları konkret olarak nəzarətdə, kontrolda saxlaya bilirsə, onları idare edə bilirsə, və özü-özünü sakitləşdirə bilirsə, bu psixoloji sağlamlığın əlamətlərindən biridir və göstəricisidir. Əgər bunlar yoxdursa, emosional davranırsa, agresiv davrana bilirsə, tez-tez özünə nəzarəti itirirsə və bu insanın mən özümü sakitləşdirə bilirəm deməsi sadəcə probleminin daha da dərinləşməsi üçün itirdiği zamandan başka bir şey değil ve verdiği kararların daha da yanlış kararlara doğru, daha emosional ve yanlış kararlara desek daha doğru olar, doğru sürüşmesine, doğru yönlenmesine sadece sebep olan zaman etkisidir. Ona göre de herkes ben özüm psixoloqam diyerek aslında özünə ne kadar büyük bir zarar vurduğunu, ne kadar büyük bir konkret olarak özünə böyük bir pisliği etdiyini fərqində deyil. İnsan öz-özünün psixoloqu ola bilməz. Məhz buna görə də psixologiyanın, yəni psixoloqun etik kodeksində konkret olaraq psixoloqdan tələb olunur ki, özü başqa bir psixoloqdan mütəmadi olaraq psixoloji yardım almalıdır. Və qan qohumluğu olan heç kəsə psixoloji dəstək verə bilməz. Bu ne demektir? Neyinki özüne, hatta qan qohumluğu olan, yaxın ve sosial bağları olan insanlara bile peşekar hizmet göstermesi qadağandır. Çünkü peşekar hizmet göstermesinin hiçbir efektivliği yoktur. Çünkü siz hem özünüz, hem de etrafınızdaki insanlarla neyse danıştığınız zaman daim maraqlı taraf olacaksınız. Ve maraqlı taraf olduğunuz için konkret olarak psixologiyanın əsas tərəfsizlik, neytral olma qaydasını, ilkəsini pozmuş olacaqsınız və verdiyiniz hər bir fikir, hər bir qərar tərəf olaraq algılanacaq, qəbul ediləcək və ona görə də heç bir effektivliyi olmayacaq. Bax, məhz buna görə də insanların mən özüm psixologiyam deməsi özlərinə verə biləcəyi ən böyük zərərdən başqa bir şey deyil. Əgər özünüzdə hər hansı bir narahatlıq, hər hansı bir gərginlik, hər hansı bir fikir qarışıqlığı və ya hər hansı bir belə deyək də, ruh düşkünlüyü hiss etdiyiniz zaman mütləq şəkildə peşəkar dəstək almaqdan çəkinməyin. Çünki nəzərə alın, psixoloji travmalar və psixoloji pozuntular, stres, xüsusi bir ağrı vermir. Xüsusi bir, hər hansı bir xəstəlik şəklində özünü göstərmir. Amma insanı ən böyük xəstəliklərdən və ən böyük problemlərdən daha dərin məhv edə bilir, zədələyə bilir, daha da böyük problemlərin içində soxa bilir. Sadəcə hər hansı bir emosional qərarla insan heç bir böyük bir səbəb yaranmadığı halda ailəsini dağıda bilər. Hər hansı bir emosional qərarla canına qəsd edə bilər. Hər hansı bir emosional davranışla işindən ayrıla bilər. Hər hansı bir öz biznesini dağıda bilər. Hər hansı bir yanlış bir anlıq verilən yanlış bir qərarla konkret olaraq bütün sosial həyatını məhv edə bilər. Hər hansı bir yanlış emosional bir qərarla hər hansı bir pis vərdişlərə qurşana bilər. Və bütün bunlar konkret olaraq ilk başda
sizin normal olarak kabul edeceğiniz bir şey olabilir. Ama sonra yaşadığınız pişmanlık aslında sizin ne boyda yanlış karar verdiğinizi ve gösterir ve bu da sizde psikolojik travma olarak kalır. Ve bir psikolojik travma özünde onlarla müxtəlif psikolojik pozuntu yaratması için sebep olabilir. Mesela çok sade bir şey diyeyim size. Gençsiniz ve emosional bir davranışta, kıskançlıkta bir kıskançlık üzerinden, esas olmayan bir kıskançlık üzerinden sevdiğiniz birinden ayrılırsınız. Veya çok yakın olan bir dostunuzdan hırda bir hiçbir sebep olmadan, böyle bir sebep olmadan anlaşıp birbirinize izah edeceğiniz bir mesele üzerinden yakın bir dostunuzla dalaşıp ayrılabilirsiniz, uzaklaşabilirsiniz. Bu zaman artık karşı cinse karşı veya herhangi bir dostluk ilişkisine karşı bütün ümitlerinizi, inancınızı itirdiğiniz zaman sizde paranoyalar başlayacak. Ve her şeye karşı şüpheyle yanaşmaya başlayacağız. Netice sizin hayatınızın harmoniyası, sizin hayatınızın rahatlığı, huzuru kalmayacak. Ve gittikçe de hayatınız daha da gerginleşecek. Bu gerginlik daha büyük psikoloji pozuntulara çevrilecek ve hayatınız maksimum derecede dözülmez vaziyete kadar gidip çıkabilir. Məhz buna göre de hayatınızın her anında çok yaxşı olar ki, bir peşekar psikologdan mütəmadi olarak, tez-tez de olmasa da mütəmadi olarak psikoloji dəstək alasınız. Anlı, ümumi əhəmiyyətli hesab etdiyiniz qərarlarınızda, əhəmiyyətli hesab etdiyiniz yol ayrımlarında mütləq onunla psixoloji müzakirə aparasınız və şuurlu bir şəkildə, emosional deyil də, daha rasional bir şəkildə qərar vermənizi təmin edəcək şəkildə psixoloji dəstəkdən yararlanmanız özünüzə verəcəyiniz ən böyük dəyərdir. Bu dəyərdən nə qədər uzaq qaçarsınızsa, bir o qədər özünüzü böyük travmalara və böyük uğursuzluqlara məruz buraxacaqsınız. Bunu dünyada artıq inkişaf etmiş ölkələrdə və ya dünyanın bir çox ölkələrində bu artıq hüquqi baxımdan da təsbit olunub deyə psixoloji xidmət artıq məcburidir. Boncundan tutmuş prezidentinə qədər hər kəs ən azı ayda 2 dəfə psixoloji dəstək alır. Siz bunu qanunləşməsini gözləmədən özünüzə dəyər verin və bir psixoloji dəstək almanızı, peşəkar bir dəstək almanızdan qaçınmayın. Əksinə həyatınızı daha huzurlu, daha rahat, daha harmoniyalı bir şəkildə yaşamanıza bir şans yaradır. Videomuzun daha birinin sonuna geldik ve bu videoya baktıktan sonra beğenirseniz kanalımıza abone olmayı ve dostlarınızla paylaşmayı unutmayın. Gelen videolarda görüşene kadar sağ olun.